Hamıya salam dostlar, kanalıma ve videoma hoş gelmişsiniz. Bugün sizinle bir yerde hedeflerimize çatmak için necə plan qurmalıyıq, o planı necə yazmalıyıq, bunun hakkında bir video çekeceğim. Bugünkü videoda göstereceğim taktikanı mən özüm istifadə edirəm. Özüm hakkında küçük bir məlumat verim. Mən Şadiye Yüneyk Komputer Elmleri 2. kurs tələbəsiyim. Özüm isə dizaynla məşğul oluram. Məni buradaki Instagram sayfamdan izləyə bilərsiniz ve suallarınızı da yaza bilərsiniz. Ayrıca Behance profilim də buralarda bir yerde olacaq. Başlayıq. Bizim ilk öncə planlarımız nədir? Bunun üçün mən tövsiyə edərdim ki, illik bir plan siyahısı hazırlayın. Yəni, ümumiyyətlə bu ildə uzun müddətli hansı hədəflərə çatmaq istəyirəm, bunun haqqında yazın. Və mümkünsə bunu bölüşdürün. Məsələn, ailə, sağlamlıq, akademik və ya iş həyatı, kariyera, şəxsi münasibətlər, hobbilər, yeni öyrənmək istəyəcəyim şeylər kimi bunların hamısını bölüşdürün. Və ondan sonra önəmlilərin ya qırmızı qələmlə xətt çəkin altından və ya qarşısına bir işarə qoyun. Bu əsas gözəl görünmək filan deyil, sizin üçün effektiv işləmək üçündür. Nə qədər istəməsəniz də ən önəmli olanların qabağına bir işarə qoyun ki, bunlar önəmlidir və mütləq bunları eləməliyəm bu. Ümumiyyətlə hədəflərinizə çatmaq üçün ilk öncə onları dəqiq müəyyən eləməyiniz lazımdır. Ümumiyyətlə məqsədimizə çatmaq üçün bu çox önəmli bir şeydir. Kiçik addımlar, siz nə qədər onları kiçik görsəz də hər gün elədiyiniz o balaca şeylər əslində sizin həftənizi, ayınızı, ilinizi, gələcəkdəki yerinizi müəyyən eləyir. Yəni 5 il sonra harda olacağınız bugün elədiyiniz işlərə bağlıdır, yəni gündəlik elədiyiniz işlərə bağlıdır. İllik planlarımızı yazdıq, bölüşdürdük, indi sonu aylara böləcəyik. Yəni 12 ayda yazırsınız. Daha sonra bizim hansı ki illik plan yazanda qarşısını nömrələmişdik 1, 2, 3 deyə o nömrələri bölüşdürməyə başlayırsınız. Əgər təcili olan bir şey varsa ki, məsələn, 3 ay içində edilməlidir, onu ilk 3 aya qoyun. Məsələn, digər aylarda edilə biləcək şeylər varsa, onu digər aylara qoyarsınız. Bu nömrələri daha sonra bölüşdürürsünüz aylara uyğun olaraq. Bu çox maraqlı bir şeydir məncə. Əgər doğrudan təcili bir şey yoxdursa, randomda ata bilərsiniz. Amma random atmalarınız yaxşıdır. Yəni, bir oturub düşünün bu mövzudə məncə. Aylara uyğun olaraq nömrələri bölüşdürürsünüz. Ümumiyyətlə, əgər həyatınıza yeni bir sıfırdan eləmədiyiniz bir vərdiş daxil edirsinizsə, tövsiyə edərdim ki, 10 vərdişi birdən daxil eləməyin. 2-1 olaraq başlayın. Çünki sıfırdan eləyəcəyiniz bir şey, həyatınıza adapt eləyəcəyiniz bir şey üçün sizə vaxt lazımdır bunu eləyə bilmək üçün. Ona görə tövsiyə edirəm ki, 1 və ya 2 yeni vərdişlə başlayın və bunu davam etdirməyə çalışın. 21 gün qanunu filan var. Məsələn, mən heç bir şey 21 gün davam etdirə bilməmişəm. Yəni, bu yalan deyil. Amma bir yerdə dayanandan sonra çalışıram onu təzdən bərpa edeyim. Yəni, 21 gün olmadı deyə tamamilə buraxmıram. Ola bilər, yəni, həyatda başımıza birdən çox şey gələ bilir, hər şey planladığımız kimi getmir. Daha sonra gəlirik bunu həftəyə bölmək sırası. Əgər siz tələbəsizsə və ya şagirdsizsə və ya işləyirsizsə, mən bunu başa düşürəm. Eyni şeyi mən də yaşayıram. Yəni, həftə içi daha çox dolu olur sizin işlərinizdə və əgər yeni bir şey eləmək istəyirsə, özünüz üçün bir şey eləmək istəyirsinizsə, bəzən çox yorğun gələ bilirsiniz, eləyə bilməyə bilərsiniz. Buna görə sizin doğrudan da boş olduğunuz günlər olmalı. Məsələn, 6-cı gün ola bilər, bazar günü ola bilər. Bu günlərə xüsusi olaraq önəm verib, sırf o günlərdə doğrudan da hər həftə məşğul ola bilərsiniz və məsələn, bir şeyi davamlı eləmək bəzən insanı sıxa bilir, amma məsələn, həftənin 2 günü ona vaxt ayırmaq sizin üçün bəzən yenilik ola bilir, yəni əyləncəli bir şey ola bilir. Çünki davamlı elədiyiniz bir iş olur. Yəni artıq 6-cı bazar günü yeni bir şey eləyirsiniz, elə bir şey olur. Bu da sizin ondan daha çox zövq almanıza gətirib çıxarır. Buna görə də boş günlərinizi analiz edin. Yəni, ümumiyyətlə, tövsiyə edərdim ki, bir həftənizi analiz edin. Mən, məsələn, həftənin birinci gündən başlayaraq səhər neynirəm, gün orta, axşam, məsələn, evə necə çatıram, ondan sonra eləməli olduğum öhdəliklərim varmı? Bunların hamısını yazın və doğrudan da həyatınıza bir uzaqdan baxın, görün ki, mənim gerçəkdən həyatım belə imiş və mənim bu zamanlarda boş günlərim var. Onda mən bu boş günlərə bunları bölüşdürüm. Düzdür, beləliklə daha az məşğul olacaqsınız, əgər çox dolu bir həftəniz varsa, bu
təşvik elədi. Eləməməkdənsə yenə də eləmiş olacaqsınız. Bu da sizin üçün çox yaxşı bir şeydir. Əgər eləyə bilirsinizsə tövsiyə eləyərdim ki, gündəlik də davam eləyin. Məsələn, spesifik günlərdə daha çox məşğul olun. Amma gündəlik olaraq heç olmasa 10-15 dəqiqə əgər eləyə biləcəyiniz bir şeydirsə buna vaxt ayırın. Bu idman eləməkdən də başlamaq ola bilər. Yəni gündə doğrudan da 10-15 dəqiqə özünüzə yarada bilərsiniz idman eləmək üçün və ya meditasiya eləmək üçün və ya gündəlik yazmaq üçün. Ümid edirəm bu video sizin üçün faydalı olmuşdur. Əgər videonu bəyəndinizsə bəyənməyi, kanalıma abunə deyilsinizsə abunə olmağı unutmayın. Nə kimi fikirləriniz var, necə videolar izləyirsiniz? Dizayn videolarını bəyənirsinizmi? Bunun haqqında mənə aşağı şərh yazsanız çox məmnun olaram. Instagramdan da mənə yaza bilərsiniz. Orada da hamısını oxuyub cavablamağa çalışıram. Digər videolarda görüşərik. Özünüzə çox-çox yaxşı baxın. Hələlik.